Müharibə əhlilərinin sosial müdafiəsi tədbirlərindən biri də onların avtomobillə təmin edilməsidir. Minik avtomobili dayaq hərəkət aparatının funksiyası kəskin pozulan və orqanizmin digər sistemlərinin hərəkətini çətinləşdirən patologiyaları olan müharibə əhlilərinə reabilitasiya vasitəsi olaraq verilir. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyindən Pravda Aza verilən məlumata görə son illərdə eləcə də Vətən müharibəsindən sonrakı dövrdə də qanunvericilikdə bu yanaşma ilə bağlı hansı dəyişiklik olmayıb. Yəni, müharibə əhlilinə yalnız əhlilik səbəbindən hərəkət fəaliyyətinin kəskin məhdudlaşdığı halda minik avtomobili verilməsi qaydası qüvvədə qalır. Hətta Nazirlər Kabinetinin 18 dekabr 2020-ci il tarixli qərarı ilə əlilliyi olan şəxslərə daha bir qayğı kimi, onlara həmçinin müharibə əlillərinə dövlət tərəfindən verilən reabilitasiya vasitələri siyahısının 23 yeni reabilitasiya vasitəsi də əlavə edilib. Siyahıda həmin reabilitasiya vasitələri növlərinin sayı 57-yə çatdırılıb. Onlara yüksək texnologiyalı protezlər, mühərrikli təkərli oturacaqlar və s. də verilməsi nəzərdə tutulub ki, bu sahədə ardıcıl işlər aparılır. Məsələn, Vətən müharibəsi qazilərinin artıq 25 nəfəri son texnologiyalar əsasında hazırlanmış protezlərlə təmin olunublar və bu sahədə işlər davam etdirilir. Eyni zamanda yeni qaydalarda müharibə əhlilərinə minik avtomobil üçün tibbi göstəriş verilməsi şərtləri də qətiyyən məhdudlaşmayıb və tibbi göstəriş verilməsi üçün müəyyən edilmiş xəstəliklər siyahısında azalma yoxdur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ötən dövrdə 7200-dən çox, o cümlədən son 3 ildə 1257 müharibə əhlilinə avtomobil təqdim edilib. Cari ildə də bu proses davam edəcək.